Muradın keçin dəfəki davasından mənim yaxa bərim yoxdur. O vaxtlar şəxsi həyatım bir əsərəkətli idi, ailəvi görüşə bilmirdik. Birdən Muradla bağlı heç nəyi məndən gizlətmə. İndi Moskvada olmadığını gizlətdiyin kimi? Bax, sənə də bundan nə demək istəyirsən, ha? Sən də güya bundan məni qorxutmaq istəyirsən, ha? Problem yoxdur. Oğluma qayıtdığımı deyə bilərəm. Sonra? Oğlum, mən qayıtdım, amma evə gələ bilmirəm. Sevgilimlə qalıram, istəyirsən oraya gəl. Elə deyəcəksən, ha? Bu mənim problemimdir, sənin yox. Murad sənə görə bu haldadır. Hamımızın rahatlığını pozan sənsən. Sevgilinin evə gəldiyi üçün oğlum o tapışırığı sildi. Oğlumu incitməyənə icazə verməyəcəm. Eşitdin? Sən heç narahat olma, mən oğlumu incitmərəm. Bax, görərsən, məhkəmədə oğlum, mən atamla qalmaq istəyirəm, deyəcək. Çox əminsən. Əmin deyiləm. Amma haqlıyam. Bilirsən niyə? Çünki ən azından sən də mənim kimi yaxşı valideyn deyilsən, Nigar. Mənim niyə pis olduğumu düşünürsən? Çünki mən səni aldatdım. Aldatdım, ha? Yaxşı, bəs sən? Hı? Sən neylədin? Sən məni aldatmadın, ha? Üstəliklə yaxın dostumdan. Hı? Gel de bura. Öyle bildin erim beni aldatır diye. Ben de onu aldatacağım. Onun elədiyi alçaqlığı mən də eləyəcəm. Bəs Muradın bunu öyrənməyini istəyirsən, ha? Hı? Necədir? Ay can sevgilim. Bilirəm. Yaxşı həyatım. Oldu, gəlirəm. Yaxşı. Nəzrin zəng eləmsən, mənə cavab verə bilməmişəm. Mən sizdən üzr istəyirəm. Orxanın sizə elədiklərini indi öyrəndim. Elə bilirdim, ayrılmışsınız. Kafeyə gəlmişdim. Fəxirlə sizə elədiklərini danışdı. Mən çox üzr istəyirəm sizdən. Üzr istəmə. Orxanın dedikləri yalan da deyildi. Pis olma, Nəzrin. Mən yaxşıyam. Daha da yaxşı olacaq. Bəs indi necə olacaq? Neyəcəksiniz? Sağollaşmalıyam, Nəzrin. Özvə yaxşı bax. Sənin narahat eləsə polisə zəng elə, yaxşı? Yaxşı, narahat ol.
inana bilmirəm, şokdayam. Bu necə qadındır? Onların dalıca öz xəstəsini izləməyə necə göndərib bu? Valla göndərib. Günah bizdədir. Biz düşündük ki, Nigar sakit duracaq, göz yumacaq. Gördün? Mən sizə demişdim ki, gəlin hər şeyi anara danışaq. Bax, fırlandı, hər şey gəldi bizim üstümüzə. Nə olsun, mən danışdım da. Mən də danışdım. Nə oldu axırda, mənim başımda çartladı. İndi nə anar, nə də Nigar mən dindirmir. Yaxşı oldu. Və incimə məndən, əcəb oldu sənə. Çox yaxşı da oldu. Tərəf tutmayan adam həmişə ortada qalır. Sən can, sən də məni bir tərəfdən əsəbləşdir. Mən onsuz da əsəb stres içindəyəm. Qabağıma nə gəldi yiyirəm. Yaxşı. Sən özünü bu qədər üzmə. Narahat olma, hər şey düzələcək. Ramildən nə xəbər var? Heç nə. Evə də gəlmədi. Nə bilməyəm. Mən dürəyim sıxılırdı. Geyindim, bəzəndim. Attım özümü çölə. Heç gəlməsin də. Gəlməyini də istəmirəm. Bəlkə müəllim heç məndən ayrılmaq zəhmətini belə çəkmək istəmir. Neysə. Boş-boş danışma. Bir fürsət tapıb da. Bilər ki, evdə yoxam, gedər pal-paltarını yığar ki, məni də görməsin. İnanırsan, heç vecmə də deyil ha. Gəlməsin də, üzünü görməyim də, hara istəyir getsin, bir dənə məndən uzaq olsun. Sən mənə bir dənə bax. Mənə bax. Sən qarşındakı mənəm, Leyla. Ağlamaq istəyirsənsə ağla, bağırmaq istəyirsənsə bağır, içivi tök. Niyə ağlayayım ki? Ağlamaq falan istəmirəm. Vecmə də deyil, cəhənnəmi olsun. Sən dedin, mən də inandım. Görmürəm, üzülürsən. Yadında da uşaqlıqda həmişə saçımı dartandı, qaça-qaça üstümə gəlirdin. Mənə şikayətlənirdin. Həmişə belə idi. Səni incidirdi. Mənə bilirsən nə çatmır? Bax, mənə çatmayan odur ki, kişilər əlindəkinin qədrini itirməmiş niyə bilmirlər, hə? Sən ağlama, sən sakitləş. Bax, görərsən, özünü sənə bağışlatmaq üçün hər şey eləyəcək. Əsas odur ki, sən özünü ələ al. Nəysə. Heç nə istəmirəm. Gəlməsin də, heç nə eləməsin də. Sevda! Ha Sevda! Hardadır Sevda? Gör nə günə qalmışam, işim sənə düşür.
qədərini fikirləşmirdim. Xəstəsinin öz işlərində istifadə edir. Hələ utanmaz-utanmaz gəlib sənin evə də salıb onu. Şpiyon kimi. Mən hələ də inana bilmirəm. Mən də deyirəm, nə yaxşı şirin qızdır. Dəli kimi hər şeyi açdım, danışdım ona. Deyirəm, necə saf sanı. Saf sənsən, o qadına sərgi həsr eləməklər, evimizə çağırmalar. Onu evimizin içinə sən saldın, yadından çıxmayıbsa. Mənə səbləşdirmə, bildin? Mən nə biləydim ki, belə olacaq. Ürək tutmam. Gördün, səni özünə borclu buraxdı. Bir söz deyim sənə. Elə o da bir plan idi. Yox, ay qız. O qədər də deyil. Amma bundan yaxşı faydalandı. Bəlkə də çoxdan bilir. Bilmək olmaz. Barmağını doladı bizi. Oyun oynadı da əməlli başdı. Balaca oyun oynayanlar həmişə uduzur. Qazdığı quyu özü düşdü. Düzdür, bu qədərini düşünmürdüm. Amma detalları fikirləşmək lazımdır. Məsələmək lazımdır. Gəl, Dalınca. Balaca qardaşım gəlir. Onun yataq mebelini təzələmək lazımdır. Bu gözümü tutdu. Necədir? Məncə əladır, bəyənəcək. Superdir. Evin divarlarının rəngini də düşür. Yəla, elə bunu alırıq. Süper. Bəli, bəli. Mən başa düşürəm sizi. Əslində, görüşüb danışsaq daha yaxşı olardı. Mən Anar bəyə çatdıraram sizin sözlərinizi. Oldu, sağ olun. Nə oldu, Lale? Lale, xahiş edirəm, yaxşı xəbər verməm. Anar bəy, hakim bəyin ofisindən zəng eləmişdilər. Və? Hakim bəy layihədən geri çəkilib. Sibilə qalsın. Anar bəy, verdiyi pulları da bir həftə ərzində geri istəyir. Pulun yarısından çoxu bitib, Lalə. Pul qalıb, hamısı gedib avansa maaşa. Bəlkə özünüz danışasız. Lalə, bilmirəm, heç nə bilmirəm. Sən də bir tərəfdən üstümə gəlmə, xahiş edirəm. Hamının da pulunu vermişik, mən də avans götürəcəyim. Yəni, mən eşitdim, amma inana bilmədim. Yəni, özü də belə əxlaqlı, belə hörmətli bir həkimə oxşuyurdu. Bax, elə onlardan qalxmaq lazımdır. Harada göz prinsiplərini gözə soxmaq istəyirlər, ha? Bax, o adamların içində çürük var. Həyatım, sən necəsən? İşləri necədir, hı? Yaxşıyam. Çox sağ olun, təşəkkür edirəm. Yox, mən bu şəkillərdə gördüm. Sənin kolleksiyalarını gördüm. Çox gözəldir, möhtəşəm. Ya, mən seçsəm bir neçəsini mənim üçün ayırıb qırağa qoya bilərsən? Əlbəttə, seçin, göndərin. Sizin üçün ayırım. Hə, yaxşı. Həyatım, baxdın menüyə? Aha, indi verəm, siz də baxarsınız. Ah, Nərgiz, gəl, gəl. Salam, Əlik. Əleyküm, əsəlam. Necəsən? Yaxşıyam. Siz necəsiniz? Yaxşıyam, çox sağ olun. Nəsə xəstəxanada söz-söhbət yaranıb. Nə olub, xeyr olun? Valla demədə, isə deyəndə qulaqlarıma inanmadım. Mən inanmıram, buna.
Bir de bu sözü deyən avaranın biridir. Özü tüfeyle hayat geçiren, içen çekenin biridir. Hem de sevgilisini döyen birinin sözüne kim inanacak? Yok yok, ben qətiyyən inanmıram. Elə İsa da mənim düşündüyüm kimi düşünür. Uzaqlaşdırma alıb demişdin. Yo, uzaqlaşdırma deməyə. İsa deyir ki, bir müddət dincəlib qayıdacaq. Mən də baxım. Çətin zamandan keçir də. Əri xəyanət eləyib. Deyirəm, nə əxlaqsız, nə xarakterisiz adamlar var. Bir də o iğrənç qadınlar. Əsas elə belələrindən qorxmaq lazımdır. Valla, Allah bizi belə qadınlardan qorusun. Amin, amin. Min amin. Mən sizdən yemək yiyə bilməyəcəm. İşə getməliyəm. Yaxşı. Sağ olun. Baxdın? Sən də bax. Bir şey sifariş eləyək, gətirsinlər yiyək. Acından öldük. Ortasan kişiyim. Kıs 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 kıs. Başka bir kapını açanda üstüme kaçırıyor. Sen de koyup gittin beni. Sevda. Salam oğlum. Necə keçdi günün? Belə də. Sən necəsən, Nilay? Yaxşıyam, Nigarxan, çox sağ olun. Anan gəlməyib? De, gəlir. Salam, Nigarxan, necəsiz? Sağ ol. Murad, gedi. Gəl. Nigarxan, bir dəqiqə olar sizi. Əlbəttə. Özümüz danışa bilərik. Hə, yaxşı. Murad, siz gözləyin. Deyək burada. Qızım, sən də eləş. Nigar xanım, bilmirəm xəbəriniz var yoxsa yox. Hakim bəy Anar bəyin proyektindən imtina eləyib. Verdiyi pulu da qısa zamanda geri istəyir. Amma pul filan yoxdur, hə? Xərc deyib. Bağlanılası borcları çox idi. Ödənişlər və s. Biz də maaşımızın bir hissəsini almışıq. Başa düşdüm. Yəni, açığı belə davam eləsəm, iflas olacaq. Layla xanım, Anar iflas olsa, siz də zərər görəcəksiniz. Siz də, qızınız da. Amma Anarın səhvlərinə görə biz əziyyət çəkməli deyilik. Düzdür? Nə demək istəyirsiniz? Bu işin düzəlməsi çətindir. Amma mümkündür. Təbii ki, siz də mənə kömək eləsiniz.
istəyirəm ki, öz evimizə köçsək, evlənsək. Daha belə salma çaylar içmərik. Normal çay dəmləyərim. Sənə nə oldu? Niyə keyfin yoxdur? Atan layihədən uzaqlaşıb. Uzaqlaşsın da. Başqa sponsor taparıq. Pulunu da istəyir Aysel. Mən o qədər pulu qısa vaxtda haradan tapıb verəcəm ona? İndi də aramıza pul söhbətləri girdi. Aysel, mənim maddi imkanım yerimdə olmasa, başa düşürsən, mən buradan vəlayətini ala bilməyəcəm. Bəs dedin, o qadını xəstəxanadan uzaqlaşdırmışsan. Psiki sənəddir, nədir? Onu alacaqdın. Yaxşı, vəkillə danışdım da. Deyir təkcə Orxan yox, Nəzirinin də şahidliyi lazımdır. Həm də o sənəd olmasa, məhkəmə işə baxmayacaq. Məhkəmə o sənədi tələb eləməlidir. Nigar bu qədər şey elədikdən sonra məncə ona vəlayəti verməzlər, anar. Aysel, mən işimi şansa bıraxa bilmərəm. Başa düşürsən məni. Muradın vəlayətini almalıyam, vəssalam. Nə fərqi var vəlayət kimdədir? Aysel, neyiniyim? Uşaq ona verim mən. Əsəbləşmə. Sadəcə mən qorxuram ki, sən bizə zərər verəcək şeylər eləyərsən. Aysel. Mən heç vaxt özümüzə zərər vermərəm. Nə də başqasına imkan vermərəm ki, bizə zərər versin. Görürsən, tezliklə Muradın vəlayətini alacağım. O da gələcək yanımıza. Dördümüz bir yerdə bir ailə olacaq. Sənə sevdiyin salatı hazırlamışım. Görün, xoşun gələcək. İçində qarğıdalı var. Əlbəttə var. Sən axı sevirsən qarğıdalını. Ana, atam deyəsən qarğıdalını sevmir deyə. Hə? Mən də gözləyirəm ki, salatı yiyib mənə neçə xal verəcəksən. Ana, atam haqqında niyə danışmırsan? Necə bəyəm? Məsələn, sənə atam haqqında bir şey deyirəm, sən cavab vermirsən. Oğlum, indi atam burada yoxdur. Biz ikimizik. Atam gəldi. Atam deyil. Xoş gəlmişsiniz. Buyurun, buyurun, keçin. Xoş gördük. Buyurun. Salam Murad, necəsən? Yaxşıyam, necəsən? Sağ ol, yaxşıyam. Necəsən, valla. Yaxşı vaxta gəlmişsiniz, biz də elə yemək yiyəcəkdik. Keçək süfrə başına. Biz əslində yemişik, narahat olmayın, toxuq. Amma bir çay içərik. Əlbəttə, məmniyyətlə. Gəlin, gəlin, keçin. Buyurun. Gəl, qızım. Oğlum, biz yemək yiyəndən sonra Lailə xalagilindən biraz işləyəcəyik atanın iş otağında. Siz Nilay ilə əyləşərsiniz divanda, televizora baxarsınız, yaxşı? Yaxşı. Gəl, gəl yeməyin. Thank you.
Ne işin var arada burada? Bir şey tək idi. Sən də yatmışdın deyə istəmədim tək qalsın. Qalsın. Qoy tək qalsın. Qoy öyrənsin tək qalmağı. O da mənim kimi tək qala bilər. Birdən öyrənə bilməsə, çox sevirsə, pis oldu ki, hələ də çox sevir. Sevda. Bəlkə bir şans verəsən. Hər şeyi danışıb həll eləyə bilərik. Nigar məsələsini həll eləyə bilmərik. Onu da bilmərəm. Kösək burdan. Uzaqlaşıq hamıdan. Amma heç nəyi unuda bilmərik, Ramil. Sevda, bəsdir də. Əslində, mən bu evdə qalmayacaqdım. Çıxıb gedəcəkdim. Anam girdi, məsələlər çox qarışıqdı. Bacım da boşanır. İstəmədim bizim məsələni deyim. Biraz da pis olsun. Ona görə gedə bilmədim. Deyirsən ki, sən get, hə? Yaxşı. Gedirəm. Əşyalarımı götürmək üçün gələcəm. Yəqin ki, problem olmaz. Narahat olma. Diyes hatam yazdı. Ne oldu? Ne yazıp ki? Atam değil. Serhan da dersleri soruşur. Thank you.
Dosent həkim Nigar əxlaqsız bir insandır. Sabahınız xeyir, Fərid bəy. Dünənki köməyiniz üçün sizə təşəkkür edirəm. Mən hazıram. Başlaya bilərik. Sabahın xeyir, ana. Dur, səninlə qəşəyən bir səhər yeməyi yiyək, dur. Ana, dünən niyə o qədər çox işlədiniz ki? Lalənin köməyə ehtiyacı var idi, biz də kömək elədik. Atamdır. Oğlum, atana gecə işlədiyimizi demək yaxşı, şəxsi məsələdir. Yaxşı, ana. Alo, ata, necəsən? Haradasan? Heç, işləyirəm oğlum. Zəng elədim, deyim ki, sabahın xeyir olsun. Günün yaxşı keçsin, deyim. Də
dərslərini yaxşı oxuyasan deyim. Sən də sabahın xeyir ata. Oralarda hava necədir? Qar yağır. Yox, qar yağmır, amma təbii ki, bura soyuqdur. Gələndə mənə nə gətirəcəksən? Nə istəyirsən? Elə özün sağ-salamat gəl, mənə bəsdir. Az qalıb oğlum, gələcəm, bir də heç vaxt ayrılmayacaq. Səni çox istəyirəm oğlum. Mən də səni çox istəyirəm, atam. Ana, atam deyir ki, gəlməyimə çox az qalıb. Gələndə də heç vaxt ayrılmayacaq. Gedək, gedək yeməyimizi yiyək, gəl. Yaxşı, ata, sağ ol. Yaxşı. Hakim, gəl bir tikə çörək yedə. Yox, yemək yemirəm, gedirəm, ac deyiləm. Da, bu da şey hazırlamışam, gəl, ye gedərsən. Deyirəm, ac deyiləm, də toxam, tox. Hakim, yaxşı da, belə eləmə də. Sevil, sən söz başa düşmürsən. Dedim, ac deyiləm, də toxam, tox. Dünən yaxşıca nəyi var, yedizdirdiniz məni. Nə işin var burada? Papa, danışa bilərik. Sən bu qapıdan çıxıb o əclafın dalınca getdiyin gün var, ha? Bax, onda hər şey bitdi. Ona görə də bizim sənlə danışmağa heç bir sözümüz yoxdur. Bəlkə qulaq asaq, hə? Papa. Nə deyirsən, düz deyirsən. Haqlısan. Səndən axırıncı dəfə bir şey istəməyə gəlmişəm. Nə olub, qızım? Papa, xahiş edirəm, anarım proyektindən çəkilmə. Asil, sən o şərəfsizin işinə görə gəlmişsən bura. Papa, iş vecimə deyil. Oğlunun vəlayətini almaq üçün bu proyekt onun üçün çox vacibdir. Papa, xahiş eləyirəm. Bu proyekt olmasa məhkəmədə ona çox çətin olacaq. Anar oğlu olmasa yaşaya bilməz. Aysel, sən öz uşağını yox, onun uşağını fikirləşirsən. Aysel, sən yəni bu qədər acizsən, bu qədər zəifsən. Bir adam üçün bu qədər alçalmaq, bu qədər özünü dağa daşa çırpmağa dəyər. Yəni o qədər kör eləyib bu adam səni. Papa, mən anarı çox sevirəm. İstəyirsən, qov məni, istəyirsən, əsəbləş. Amma mən hər şey eləyəcəm ki, biz bir yerdə olaq. Xahiş edirəm.
Boşa yalvarma. Ben o acılaf için bir kapiğimi bile haşlamayacağım.